How you feel your opponent? Соперник солидный, но будем его разбирать, да. В UFC легких боев нету. Будем работать. Я очень хорошо подготовлен, поэтому будет жара. Mən Elcin Xanoğlanlı, Amerika Azərbaycan Gənclər İdman Təşkilatının sədri və Amerikada professional MMA döyüşçüsü. Hal-hazırda biz Nazim Sadımovla Azərbaycana gəlmişik, onun komandasında. Bakıda bu döyüş olmağı bizim hamımız üçün həyəcanlıdır. Həqiqətən, yəni bizim ölkədə belə böyük bir turnirin keçirilməsi çox qürur vericidir. Siz də çox sağ olun, Motivator komandası olaraq hər bir çəkilişdə Nazimin idmançıların yanındasınız. Çox sağ olun, təşəkkür edirəm. Mən Aslanlı Məhəmmədəli, MMA üzrə qayda dünya çempionu. Gəldik Nazim Sadıqov UFC döyüşçümüzü, fəxrimizi qarşılamağa. İnşallah qələbə gözləyirik, inanırıq.